Ağrıya, acıya sipərdir sinən. Sənin mələklərə tən bilirəm mən. Dünyanın ən yaxşı anasısan sən. Sənə yalvarıram, qocalma, ana. Ömür vəfasızdır, tez keçib gedir. Qara saçlarına dən düşür bir-bir. Nə olar, bir dəfə Allaha xatir. Sənə yalvarıram. Qocalma, ana. Ömrünü həsr etdin övladlarına. Dözdüm bu həyatın boran, qarına. Səni and verirəm ax saçlarına. Nə olar, qocalma, qocalma, ana.